Səbəh Məbəs günüdür. İslam peyğəmbərlərinə peyğəmbərlik verilən gündür. Səbəhki gün xüsusi bayramdır. Çünki Allah bizi layiq bilib bizlə danışmağa. Məbəs günü Allahın bəndələrinə hörmətinin ifadəsidir. Bundan böyük hörmət ola bilməz ki, Allah insanla danışır, düşündürür, onun ağılına müraciət edir. Onun ağılına dəyər verir. Fəxr eləyin, həm də şükür eləyin. Allah ki belə bir dinə bizi hidayət eləyib, sonuncu peyğəmbərin ümmətiyik. Görün bu din necə başlayıb dəvətini və bunu elan edib dünyaya çatdırın hansısa bir dildə, gənclər xarici dillərdə çatdırsınlar. Ki, bu din doğulanda belə doğuldu. Iqra bismirabbikelladī xaləq oxu səni yaradan rəbbünün adı ilə iqra və rəbbukel əkrəm oxu sənin rəbbün çox kəramətlidir əllədi əlləmə bil qələm o allahdı ki qələmə yazmağı öyrətdi görün birinci dəvəti oxu oxu qələm yazı elm öyrətmək belə bir dinin ardıcılığı allahdan bu bayram günündə istəyirəm ki allah bizi təqiqi islam yoluna İslam dininə, peyğəmbərin dəvət elədiyi dinə hidayət eləsin. Inşallah.